sizi salamlayırıq. Biz bugün Şamaxıda yox, Şar Şamaxıdayıq. Və bizim ilk YouTube kanalımızdır, çəkilişimizi. Çınarə xanım, siz nə üçün əlinizi belə tutmusunuz? Veriliş deyil, deyil mi sen veriliş çekilir? Ben de sunuculuğumu ile veritirəm. Her şey hala buradan başladı mende. Bak böyle elədim ellerimi, her şey böyle başladı. Deməli çok danışmayacağım. Gelmişik özünüz için, hemen böyle de darmovaya gelmişik böyle maşınla. Hə, gəldiyi böyle şarşamakta çekiliş edirik. Ağzınıza gələn eləyicilik, yine de partlayacağız da verilişdə. Ama özümüz elə bilirik. Heç nə də partlamayacağız. Çünkü parta parta. Çınarə. Yenə də gəlmişik səncə hara? Şar Şamaxıya. Nöş gəlmişik. Gəl nöşkə gəlin heç mənə demədin sən. Mən dedim nəyə görə məndən sual vermirsən? Nöş gəlmir. Ay qız, xudumanidə zavtırka biz həmişə nə qoyuruq? Şor. Şor yox, şor şor. Ay qız, dedə burada ucuzdur, ona görə gəlmişəm bura saflığımla. Baxdım gördüm şeydə marketdə zaten axı 5-6 manatdır şor. Dedim bu maliyyəti şordur da. Şamaxında məskəni şordur axı. Hə, gəlmişəm. Həm şor çörəyimi yiyeceğim, sonra sen şor çörəyimi yiyeceğim. Sen dedim ki, buradan alaq gedik xudumaniyə də saf saf. Biz o kadar sevdik ki. Sen nüş bəzəmirsən, saçın məni öldürür. Hə, saçın məni öldürür. Sen heç vaxt Michael Jackson'ın başçısı Janet Jackson'ı olmayacaksın. Olmayacaksın. Ölürəm də, ay qız. Sənin səncə bacı hara gətirib? Hə, Şamaxıda yoxdur, dayı bildiyi də. 10 dəfə reklam elədi. Gətirmişəm. Bura reklam ehtiyacı yoxdur. Dadaş. Ha, dadaş. Dadaş. Ay qız, nə qədər dadaşlardadır. Hə, ofisim olur. Maskulu xarş edəm, hə? Məsafə saxla. Salam, elə qız. Dadaş buradadır. Ha, ha gelici. Çünkü özüne değer verir, benim kimi. Ama hiç değer mi, özüne değer? Ha, öğrenim. Var balıklara bak, Çınara. Ha, ne hoşuma gel, balığa mısın düzdür, eğri balık yoktu, benim kimi. Ha, indi biz ne inirik, olmaz. Biz alırıq turduşonka. Turduşonkalar haradadır sizde? Ha, turduşonka. Doğru. Ha, turduşonka. Aha, aha, aha. Pis oluram. Aha, aha, ellerini biraz et. Ay kız, deməli, indi biz burada elə bilir, şeydir, restoranlar işləyirik, düzdür. Mən deyim sənə niyə, özümüz çox xidmətində, yerdən yerə vurdurdu şofkan, edirdi şofka deyirəm, baxışda duşonkan pişirik, kartışka ilə otda eləyik, qoyaq. Belə bir şey götürük, hə, bunları götürük. Hə, lor lobya, hə, ölürəm. Hə. Bunu sonra bab yar xudmanidə. Yox, yarpağı götürək, yarpağı. Hə, dolma bükməyəcək, boş-boş qoyacaq, elə bir şey dolmadır. Hə, hə, səhifə dolu olsun da Instagrama görə. Hə, ölürəm. Hə. Bu şeyim solmaz. Hər şey buradan başlayır. Hə. Kuşonka da axı. Əlini yumaq istəmirsən? Yox, yox, əsla. Mənim xoşum gəlir əlimin çirkli olsun. Ay qız. Bundan yedi, kuşonka yedi, şal. Nədir o? Nədir? Hə? O kişi corabıdır. Düzdür, mən... Harada bir dur, ayağım qırxdı. Sonbaz, quranaq ayağım qırxdı. Ala. Bunun üstündən geldi, soğuqdur. Soğuqdur, soğuqdur, soğuqdur. Hə? Hə? Az deyək. Öyrəm, hə, nə xoşuma gəlir, əlin yüngüldür, ayağım heç ağırmadı, hə. Bunu birini görsən, çorabı ora giyinəndə birini ələ keçirməlisən, əlüyü gətirir. Os, yalandan... Bilmirsən, safsan. Hə. Gir. Sonuz, ələ salmırsan məni, hə. Öf, öldüm, tər bastı məni. Hə. Nədir? Hə. Vazilin lazım deyil sənə? Yox, yox. Hə, bu var, hə, deyirəm, bir də süvə gəlməsin, hə. Onu verə oğlana da. Hə, bu çorabı. Özə, ki versən də meydin hara. Hə? Bunu aldı. Hə, elə biləm, əlimin üstünə vurub, soğuklar. Güzel, o. Eçəm, ha? Hə. Səhsən. Ha, səhsən qəpik.
qiyməti bilir ha. Hə, məncə də. Məni tanıyan adamdır. Hə. Sonra səsdən gətirə bilərsiniz, Hə. Onda bunları neyim, əmdəkləri? Onlar qaytar, onlara pulunu satma. Onda bir dənə saqqız al da mənə bununla. Hə, problem yoxdur. Hə. Amma sənin deyim, bu da qoruyur ha. Pis viruslardan. Korona var, ona təma, corab almalısınız, amma Şamaxıdakı marketdən əlbizə taxmalısınız ki, şey olur. Hə. Bu corab hər yerdə satılmır, düzdür. Özəlliyimiz oradan başlayır. Öyrən bu balıqları görürəm. Bu balığın adı nədir? Skumbriniya. Hə, skumbriniya, xək balıq. Bu neydi? Kapçina, yox, kapçanonlu. Hə, kapçanonlu. Forel. Mənə bax, qoyuram bura, bura bax. Bəlkələn, mən göz söhbət qatıram da. Hə, özəlliyimiz buradan başlayır. Hə. Hə, solmaz, tez elə yola tələsirəm. Mənim çəkir işlərim var hələ. Sənə də çəkiblər. Verəcəm, baxarsan. Hə. Oh, nə xoşuma gəlir, bir tikəsən hər yerə dəymirsən. Aha, saqqız verdin? Verdim. Hə. Çox sağ olun. Çox sağ olun. Gələcəyik, hə. Bu şamaxın girəcəyində idi deyəsən, ha. Xoşuma gəldi. Ay qız, dadaş gələcək, dadaş. Hə, hə, dadaş. Dadaş. Ölürəm. Hə. Ölürəm. Bu gec-gecə solmaz. Gəl çıx da. Eləsiniz gözlətdirir ki, bu karlevadır. Biz elim ki, bu kasiyyədir. Qar da əridi burada ölürəm. Ay, solmaz. Gəlisi. Bu nə idi? Sən Grimbosan, Vandamsan. Hə, o nə təbii idi? Hə. Gəlib saflığından yenə gəlib. Nüş gec gəldin, Keçdi xəyalımdan öz gözəl yurdum, dumanlar başım. Birinci bu mahnını sən hansı haqqla oxuyursan? İncimə dönüş ilə vurdum. Hə. Keçdi nöş. Xoşuma gəldi. Hə, qaytarmalıydım da. Rusya, Rusya. Qodi. Yəni ki, qod da, qod nazad. Hə. Hə, hə. Nöş burada dayanmısan? Hə, hə, hə. Qoymur, bu ağır ağacın da altında qoymur. Nə xoşuma gəlir, solmaz. Bu ağacın özəlliyi nədir? Nədir? Bilməyəcəksən, bilməyəcəksən. Ölürəm. Bu ağac heç buz bağlamayıb. Ölürəm, bir dənə buz yoxdur üstündə. Özəlliyi bu, hələ budur. Hə, dayanmışam bura. Ay qız, xəbərin yoxdur. O günləri bu dən veriliş var, kiçik-kiçik dən veriliş var. Rus oğlanla qız düşür verilişə, ora-bura gedir. Rişka da arıldı, arıxdı, bilmirəm. Gəlir oğlanın yerində, gəliblə uşaq baxır, bu akasa, bu bərəkət deməkdir. Bu ağac ruzu deməkdir. Hə, tuvalətə girsən, sən oranı mundarlamayı. Hə, bu elədir, orada burada mundarlayır öz-özünü, hə. İstəyirəm, quruq vururum, xoşuma gəlir nəsə. Hmm. Sən danır. Hə, hə, nə xoşuma gəlir, canı çəksin, saçı dağıldı. Hə, özü hörmət elə, aradanma, mənim kimi. Solmaz, çək də məni. Çəkirəm. Hə, çək də, İnstagram boş qalıb, ölürəm də. Sən hara gəlmişsən? Hə, Şamaxın Firqulisinə. Firquli deyə bura. Çəkin, İnstagram boş qalsın. Boş qalsın, boş qalmasın. Deməli, qulaq as. Bu paltar var ha, mənim bu əynimdəki. Bu axı reklamı deyirəm də. İndi həm də baxılır. Görürəm o bu bloger, nə bilim, özlərinə bloger adı qoyulur həm neynlə. Onlar qoyur axı, qarda belə, yalandan. Bəs dururur, mən özüm buradayam. De gör, şəkil necə olur. Deməli, deyirəm, xarici səhifədə görmüşəm. Bax, fırlanıram, solmaz. Bir dənə belə edirəm, oluram başqa paltar. Onlar elə eləyir də. Deyan da, deyan. İndi eləyəcəm, dəyişəcək kadr. Görürsünüz. Növbə telefonda elə çıxır. Bax, bax hazırsan, sor. Amma qəşəcə, ayaqlarım uzun olsun. Aha, aha, aha. Hə, getdi. Bax, bax. Dəyişdi paltarım. Gücdən mə dəyişməlidir paltar. Orla. Bir dənə də elə, nəsə ünitu oldu. Düzgün çək, nəsə olmaz. Bu elə elə, üç dəfə paltar dəyişir. Deyan, bax, deyan. Aysa. Hə, öyrəm şpagatma, hə. Həmrə yaxınlaşır, yaxınlaşır, yaxınlaşırlar. Bir dənə belə eləyirlər. Hə. Dəyişir. Ah, deyən, deyən, deyən. Bax. Elə, elə.
keçdi? Yox. Bu nəsən yutu oldu. Bu hansı telefondu? Köyləmə deyildi bəlkə. 12. Nə? 12. Hə, 12 manat aldığını deyir, hə, öyrəm. Hə, sonra onda evi yox, cəhənnəm olmadı. Çəkil, bax, sonrası məni, bax. Əlimi belə qoyuram, bax. Ağız niyə elə olmalı? Seyma var da, ağzı açırsa gözü yumursa şəkillərdə. Görürsə qızarım Seyma, bax, çək, çək, çək. Deyim göz, axıraq sulandırmışsın səni. Yaxından çək, dişlərimi düşdürü boyda pul vermişəm. Hə, sonrası, sonrası, yenə, yenə, yenə. Hə. Pis oldu, bu zəh gəldi yuxarı. Hə, aşağıdan yığırlar. Yuxarıdan yığırlar. Aşağıdan yığırlar. Yox, yuxarıdan. Hə, yuxarıda, dağlar üstündə. Hə. Yuxarıdan bizim işimiz var. Hə, çəkirik. İstəyirsən səni çəkir. Hə, çəkir, adıbı verirsən. Hə, qiyməti bil. Hə, solmaz. Deməli, indi ikinci çəkir, ikinci çəkir. Bax, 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 bax. İkinci çəkir. As, bu qar deyil, buzdur bu. Bunu alıb təpəyi vursam, təpəyi dağlar. Hə, hə. Hə, deməli qardır, bax, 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 olmaz, deyinirəm, bax, bax. Oldu qadın, deyə baxım da qırbalınız olma. Deyəm, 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 az, bu qar deyil, bu daşdır bu. Deyəm, öyrəm. Bacın yana yuxarılar çıxacaq. Ağız necə eləməyəsən? Bax, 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 bax. Hə, şəkilimizi çəkirsən də, hə? Hə, hə. Öyrən də! Elə nastıra elim yaxşıdır, solmaz. Ölürəm, bax. Ölürəm. Bax, demişdim hələ bildirmə. Nə xoşma gəl, qurquş burada, sür burada. Həh, solmaz. Özümə, özümə torpaq almışam. Haa, siyan paxıllığını torpaq almışam. Geçdim, bax, hələm də. Solmaz, özümə torpaq aldım. Deməli, torpağı aldım, bilmirəm, nöş aldım, amma aldım. Hə, inansan, ucuz idi. İki qat pulunu verdim də. Yəni, mənə bilirsən ürəyimi, bab, ürəyimi bilirsən. Hə, ölürəm bunların saflığına. Hə, sar nədir? Hə, sar, sar, saman. Hə, saman? Sar, sar, saman. Solmaz, bu qırmızı xalın üstü ilə get, xaş edirəm. Dəyirərərəm, dəyirərəm. Öyrəm, hə, hə. Solmaz, seyfi açıram. Aç. Bura, eşdirsən. Qapım necədir? Necədir? Avropa qapıları. Öyrəm, bu qapılar məni öldürür. Deməli, sol. Bir dənə iyinə, bir dənə bu iyi. İyi, hə, xoş gəlmirsən, nöş gəlmirsən. Gəlmirsən, hə. Hə, deməli, bax, şu aşağı ilə. Ay, Allah, az. İt, itin dilini necə bilir? Hinduşka da hinduşkanın dilini bilir. Öyrəm, öyrəm, öyrəm. Hə, hə. Hə, solmaz, bir dəqiqə, bir dəqiqə. Solmaz, ağzını daşdı, fikir ver, sor, solmaz. Hə, solmaz, bu arkaya dəymə. Bu most təzə tikilib, hələ qurumayıb. Çəkil, çəkil o yana. Buradan keçirlər. Yox, qranitsadır. Hə, inanmayacaq. İnanmayacaq. Hə, bu... Deyən, yox da, solmaz. Xoşma gəl ki, qarı qiymsə, özü nə xoşma gəl, üstün batmayıb. Hə, deməli, bu mostu, deyən, keçiddir. Buradan keçirlər, o işlər var da. Hə, bu hinduşka torpağı aldım, deyən. Hə. Öyrəm. Sevdiləri, çınarı, aparaq, sən alın bunu məndə Bakıya. Sən Aron bunları təsir edir. Deməli, solmaz. Yavaş, burada əkmişik. Gə bura, gə bura, gə bura, gə bura, gə bura. Əkdiyimiz şeylərin üstündən gəlmə. Qıraqla gəl, qıraqla gəl. Deməli, bu hinduşkalar yerli hinduşka deyil də. Deməli, bu hinduşkalar yerli hinduşka deyil. Bu hinduşkaları mən, o vaxt yadır qərdə mən İspanyada, Şvitsariyada, İspanyada yaşadığım vaxtlarda bunları oradan gətizdirdim. Bax, bunlar baba boyda idi, solmaz, baba boyda. Qoxma, əli qoy, əli qoy, əli qoy, baba boyda idi, bilən bilir də neyil boyda idi. Bu boyda idi, onlar böyüktüm, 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 et babası, buyum, yaxın boyda. Öyrəm, hə, hə, hə. Sən məlumat verə bilərsən ki, bu nədir? Nə, nə? Bu nədir? Nə? Canım. Ay, dünya, ay, dünya.
burada. Bu nedir? Bu nedir? Özüm de bilmiyorum, özüm de bilmiyorum. Kuram hakkı. Yadımdan çıkıp atmışam ora şeyi. Hə, şeydi, adı nedir? Karpızdı, yemişdi. Ekirəm, hə. Bura olsun, sen mi olmaz. Buranı aldım, deyam. Bu nedir? Deyam. Mesela mənə təhsil edin. Yox, yox. Ona ha. Əsla əli vurma, çünki sən qadın deyilsən. Hə, paltaryansan. Hə, paltaryansan mənim gibi. Solmaz, ora getmə, ora arıdır. Deməli, hə. Arılar. Nə xoşuma gəl, gül kələm ağzıma girir. Hə. Yəni bütün gül tükanları hamısından məndən alır bu gülləri. Güllü kələmini. Hə, deməli Solma, sənə qurban, aldım bu torpağı və inanasan bu torpaqlardan mən ruhum elə bil ki dincəlir. Hə, hə, mən səni lap tanıyırlar ha. Səndən xoşları gəl. Deməli bu arka. Bu arka nədir? O, məncə. Yox. Bu promo içəri şəhərə çıxır. Ha. İnanmırsan? Mən... Atsa bax sən də bax. Bir, iki, üç. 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 Bir, iki, ü